Hesabı kredit qalmaqalında hallandırılan 171 sayılı məktəbin direktoru İradə Murğuzova işdən çıxarılıb. Virtual az saytının yaydığı məlumata görə Bakı şəhəri üzrə təhsil idarəsi direktorla bağlı rəsmi açıqlama yayıb. Araşdırmadan sonra məlum olub ki, həmin direktor müəllimin adına və nüfuzuna eləcə də təhsil müəssisəsinin işgüzar nüfuzuna xələl gətirib. Araşdırma zamanı müəyyən edilib ki, İradə Murğuzova qulluq mövqeyindən sui istifadə edərək rəhbərlik etdi. Təhsil müəssisəsində musiqi müəllimi işləyən Kifayət Rızaevanın adına bankdan 4000 manat kredit götürüb, həmin kreditin vaxtlı-vaxtında qaytarılmasına vəd verib, lakin məsuliyyətsiz edərək ödəniş aparmayıb. Bu arada məlum olub ki, Bakı şəhəri üzrə təhsil idarəsi digər məktəblərdə analoji problemlərin yaranmaması üçün yeni tədris ilindən başlayaraq şəffaflıq məsələsinə xüsusi diqqət yetirəcək müəllim və valideynlərin açıq qəbulunu keçirəcək.